Salam, Bakı şəhəri, Sabunçu rayonu, 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Bugünkü mövzuya başlamazdan əvvəl gəlin bir məsələnin həllini nəzərdən keçirək. Mağaza topdan satış qiymətlə 6 stulu 75 manata alır, 92 manata satır. Mağaza 648 stuldan neçə manat qazanc əldə edir? Məsələnin şərtini oxuduqda belə bir sual meydana çıxır. 648 stul hər birində 6 dənə olmaqla neçə qrup ola bilər? Bunun üçün 648-i 6-ya bölmək lazımdır. 648 böl 6 bərabərdir 108 qrup. Əgər bir qrup stul 75 manata alınmış, 92 manata satılmışdırsa, onda hər qrup stuldan əldə edilən qazancı tapmaq üçün 92-dən 75-i çıxmaq lazımdır. 92 çıx 75 bərabərdir 17 manat. Belə olan halda 108 qrup stuldan əldə edilən qazancı hesablaya bilərik. Bunun üçün 108-i 17-yə vurmaq lazımdır. Bu isə 3 rəqəmli ədədin 2 rəqəmli ədədə vurulmasıdır. Bugünkü dərsimizdə biz 3 rəqəmli ədədin 2 rəqəmli ədədə vurulma qaydasından danışacağıq. Əvvəlcə gəlin, 3 rəqəmli ədədin 2 rəqəmli ədədə vurulma qaydasını vurmanın paylama xassəsindən istifadə etməklə həll edək. Bunun üçün vuruqlardan birini mərtəbə toplanlarının cəmi şəklində göstərək. 108 vur 17 bərabərdir 100 üstəgəl 8 vurulsun 17-yə bərabərdir 100 vur 17 üstəgəl 8 vur 17 bərabərdir 1700 üstəgəl 136 bərabərdir 1836. Bu hasili sütun şəklində yazmaqla da hesablamaq olar. Artıq keçən dərslərimizdə siz 2 rəqəmli ədədin 2 rəqəmli ədədə olan hasilini sütun şəklində yazmaqla hesablama qaydası ilə tanış olmuşsunuz. Bu üsul sizə 3 rəqəmli ədədin 2 rəqəmliyə olan hasilini tapmaqda da kömək edəcək. Elə isə gəlin 108 vur 17 hasilini sütun şəklində yazmaqla həllinə baxaq. Əvvəlcə 108 ədədi 7 təkliyə vurulur. Daha sonra 108 ədədi 1 onluğa vurulur. Artıq bilirsiniz ki, onluğa vurma zamanı təklik mərtəbəsində yaranan 0 cəmə heç bir təsir etmədiyindən bu mərtəbə boş buraxılır və alınan natamam hasil onluqların altından yazılır. Sonda isə natamam hasillər toplanır. Bu qayda həmçinin çox rəqəmli ədədin 2 rəqəmli ədədə olan hasili zamanı da tətbiq edilir. Daha bir misal nümunəsinə baxaq. 7050 vur 43. Bilirik ki, 7050 705 onluğa bərabərdir. Bu misalı sütun şəklində yazarkən ikinci vuruğu onluqların altından başlayaraq yazmaq olar. Bu zaman birinci vuruğun təklik mərtəbəsindəki sıfırı nəzərə almadan 705 onluğu 43-ə vurma əməlini yerinə yetirək. Əvvəlcə 705 onluğu ikinci vuruğun 3 təkliyinə vuraq. Alınan birinci natamam hasili yazaq. Daha sonra 705-i ikinci vuruğun 4 onluğuna vurub, onluqların altından başlayaraq ikinci natamam hasili qeyd edək. Cavabı tapmaq üçün alınan natamam hasilləri toplayaq. Əvvəlcə 705 onluğu 43 ədədinə vurmuşduq. Deməli, aldığımız 30315 ədədi onluqların sayını göstərir. Deməli, hasil 303150-yə bərabərdir. Vurmaya başlayan zaman nəzərə almadığımız 0 sonda hasilə əlavə olunur.
Bununla da bugünkü dersimiz sona çatdı. Diqqətinizə görə təşəkkür edirəm.